Əgər bütün bəşəriyyət ədüvvi canım ola, ürək suqut eləməz aldığı mətanətdən. Ricabü xəffə məkan vermərəm gər alimlər, min ildə vəz edələr dəhşəti qiyamətdən. Pələnglər tuta dövrüm, çəkinmərəm haşa, və ya ki, vəd edələr dövləti cəhanı mənə, ki bir kəsə baş əyib, əczimi bəyan eliyim, əylmərəm nə ki yer, versələr səmanı mənə. Yanımda gərdura cəllat, əlində şəmşiri, ölüm gücü ilə mənə hökmədə, olum təslim, əylmərəm yenə haşa. Ölüm nədir ki, onun gücü ilə xalqı həqiranə eyliyim təzim? Cəhanda yox elə bir qüvvə, başayım ona mən. Fəqət nə güclü, zəif bir vücud var yahu, ki hazıram yıxılım xaki payına hər gün, öpüm ayağını irz ilə. Kimdir o? Nədir o? Ana! Ana! O adın qarşısında bir qul tək, həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm bəzmi istirahətdir. Əsəy külək, bağırəy bəhri bi aman, ləpələn, atıl cəhana sənə yıldırım, alış, parla, dayanma, taqi səmadi, gürulda, çatla, dağıl, sənə günəş, yağışın yağdırəy bulud, ağla. Mənə əsər eylərmi bu? Mütləqa yox, yox, yox. Fəqət ana, o müqəddəs adın qabağında, o pak bağrına bassın məni, desin layla, təbəssüm oynadaraq, titriyən dodağında. Bütün vücudum əsər, ruhum eyliyər pərvaz, uçar səmalara hər aləmi xəyalətdə, yatar, ölər bədənim, nitqdən düşər bir söz. Ana, ana, sənə mən rahibəm itayətdə. Aman, aman, bu müqəddəs vücudu mümkünmü ki, bir taqım canavar zülümdən şikar eləsin? Yıxıb da xaki rəzalətdə, tapdıyıb əzərək, ayaqlar altına torpaq kimi nisar eləsin.